Nemət bəy, bugün tez bazar məhkəmə oldu. Demək olar ki, bu ilin ilk məhkəməsidir siyasi motivlə. Hə, ilin ilk siyasi prosesi oldu bugün. Bakı Apellyasiya Məhkəməsində bugün, sabah rayon məhkəməsinin 23 dekabr tarixində Tovil Ağırbayarda inzibati xətə törətməsinə bağlı apellyasiya şikayətinə baxıldı. Onun barəsində 510-cu maddə, inzibati xətalar məcəlləsinin 510 və 535-ci maddəsinin zəhət apanı 30 gün verilmişdir. Bugün ilə əvvəlki məhkəməli olduğu kimi heç bir dəyişiklik olmadı. Sadəcə mənə və doğru və çıxışa imkan verdilər, çıxış etdi. Ondan sonra da qərar qüvvədə saxlandı. Yenə hadisə təqdirə layiq o ki, vəsadət verildi ki, hadisə yeri ilə bağlı ki, video çəkiliş var, telefon dedi, ona baxış keçirilsin. O baxış keçirildi, həmin video açıq aydın görünür ki, Tofu Yaqubu durub, polis yaxınlaşır, polislə də gedir. Nə mütabibə olma bağlı, hətta xanəzi bundan layiq söhkülə sürmək, heç bir hal yoxdur. Lakin yenə də məhkəmə təmin etmədi. Protokolla hadisə yerinin eyniliyi əksini tapılmır. Bir abırçılıqdır. Təsəvvür, protokol tərtib etmişək, hadisəni görmür. Özün mərkədə Arif əsgər bildirdi ki, o hadisəni görmür. Sadəcə aktları əsasında verilmiş, raportlar əsasında protokol tərtib edilir. Yəni, bu özü bir abırçılıqdır. Başqasının sözlərinə başqasının sözlərini istinad edərək protokol tərtib etmək. Digər tərəfdən onların istər orada 3 polis idi, həm protokol tərtib etmişəz, həm ikisi sal olmağını səhvini bilmədi. Onların da tamamilə ifadələri birbirinə ziddiyyət təşkil. Məhkəmədə onlar ifadə verdi mi? Yox, birinci instansiyada verilmişdi, məhkəmə qərarında var. Biri deyir, Maktanası yanında saxlanılın, biri deyir, Nizami Müzeyni yanında saxlanılın, digər isə bildir ki, Konstitusiya Məhkəməsinin qarşısında saxlanılın. Bugün həm də çox ehtimalla ki, Torba bildir ki, bunlar deyil. Çünki onlar maskalıya da dəqiq tanıya bilmədi, amma deyil, bunlar oxşamır. Bugün həm də istintaq tədricxanasında, istintaq deyiləndə saxlama tədricxanasında Tofiq bəylə görüşmüşsünüz. Yəni, ətraflı söhbət etmək imkanınız olub. Səhhəti necədir? Tofiq bəy əsas məsələdən biri. Tofiq bəy aclıq elan elədi, günündən aclığa başlayır. Səhhəti ona deyilər, üç şeyə görə, ailə üzvünə görüş verilmir, sovqat verilmir, yalnız bunu peçəyəni su verilir, oran yeməli də keyfəsi olduğuna görə yiyə bilmir. Deyir üçüncü, bu apellyasiya məhkəmə qərarına. Bu üç məsələ əsasən o büyündən aclığa başlayır. Aclığı indi elan elədi? Bəli, indi elan elədi rəsmən. Əvvəlcədən də Tofiq bəyə digər xoşa gəlməz halların baş verəcəyi ilə bağlı anons etmişdi, nəyindənsə şübhələnmişdi. Həmin şübhələr nə yerdədir? Ötüşüb. Hələ ki ötüşüb, hələ ki bildir. Sağ olun, çox sağ olun, təşəkkür.